Ümummilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar Qara Dağ rayonunda da ağacəkma aksiyası keçirilib. Aksiyada rayon icra başçısı, iqtisadiyyat nümayəndələri, millət vəkilləri, yaşıllaşdırma təsərrüfatı birliyinin əməkdaşları iştirak edib. Ümummilikdə Qara Dağ rayonunun Lökbatan, Ələt, Qobustan və Ümid kəsəbələrində 1350-dən çox ağac əkilib. Onlardan 450-si zeytun, 400-ü əldər şamı, 200-ü isərf və digər ağaclar əkilib. Ağaclara vaxtında qulluq olunması üçün suvarma sistemi ilə təchiz olunub. Qeyd edək ki, Qara Dağ rayonunun digər qəsəbələrində də aksiyanın davamı olaraq mövsümi ağac və güllər əkiləcək.